İstəyirəm çox qısa bir, lakonik bir fikir bildirək və niyə bu həddə gəldi də hələ ki heç rəsmi boşanmanız olmayıb? Yox. Ay, Hüseyin deyən görmə aləm qadma birinə qızarlar. Rəsmi boşanma yoxdur. Sadəcə, yenə deyirəm, xoşa gəlməz bir şeylər baş verdi. Yəni, bu paylaşımlar oldu, nə bilim, olmamalıydı. Ona görə gəldi, bu həddə çıxdı. Qarşı tərəf paylaşımı etmişdi, bəli, bildiyim qədərilə. Etmişdi, bəli. Bir səhv idi, yəni. Mən onu da haqqında istəmirəm burada durum nəsə danışım. Əslində, mənə yaraşmaz durub ailəmi müzakirə eləmək. Amma oldu bir şeylər, baş verdi, istəməzdim. Uşaqlarımın atasıdır, danışırlar. Yəni, övladlarım da övladlar izləyir, istəməzdim. Yəni, istəmirəm ki, yəni, onlar belə hiss etsinlər. Çünki mən heç vaxt bir şeyi hiss etdirmirəm. Yəni, amma siz bəlli bir müddət xaricdə yaşadınız, doğrudur? Bəli, bəli, 7 il. 7 ilə yaxın, yəni artıq 5 ay, 6 aya yaxındır buradayam. Əslində, bir yerdə gəlmişdi yəni. Bura gələndən sonra oldu mu? Bir balaca, anlaşılmaz bir söhbətlər baş verir. Amma orada hər şey yaxşı idi, hə? Yaxşı demək olar, bilmirəm necə deyim, yenə deyirəm, açıqlamaq çox istəmirəm, bəlkə bir gün açıqlayaram. Bəlkə də bir gün tam hazır olanda, özünü hazır hiss edəndə bunu deyərsən, amma düşünürəm bu sizin əgər zamanla bir-birinizi tanımağa bağlı olan bir tərəfdirsə, 3 övlad var ortada, yəni 3 övladı dünyaya gətirənə qədər və xaricdə valideynsiz, qohum əqrabasız gedib bir yaşantı var. Yəni yaşamısınız, bir-birinizi tanımısınız, çətin günün, dar günün, yaxşı günün dostu, həm də sirdaşı olmuşsunuz. Bu cəhətdən, yox, ailə müdaxiləsidirsə ki, bu bizim ayrılmaz hissəmizdir, çox təəssüf olsun, bunu qeyd edirəm ki, Azərbaycan mentalitetində valideynlərin müdaxiləsi vazgeçilməzdir bəzən. Qarışmayan, o öz öhdəliyinə buraxan, öz həyatlarını özləri çəkib düzən versinlər deyən valideynlər, valla əlləri, ayaqları öpüləsidir. Hərdən istəmədiyimiz halda müdaxilələrimiz olur ki, bax, övladlar belə əziyyət çəkirlər. Bəlkə də ortada böyük bir sevgi var, amma iki tərəfdən də bir negativ enerji gəlir bir-birinə qarşı. Uğurlar arzulur. Sağ olun, çox sağ olun.